Salam hörmətli kanal izləyicilərimiz. Bugün biz sizə Xırdalan şəhəri Heydər Əliyev prospektində satışa çıxmış yeni bir mənzil təqdim edirik. 16 mərtəbəli binanın 11-ci mərtəbəsində yerləşir. Ümumi sahəsi 63 kvadratdır. Bir otaqdan iki otağa düzəlib. Gördüyünüz qonaq otağıdır. Tam əşyalı satılır. Mənzildə olan nə görürsüz? Hamısı qiymətə daxil evin içində qalır. Burada bizim qonaq otağımız. Burada mətbəximiz yığılıb. Belə bir mətbəximiz, kombimiz. Orta təmirli evdir, döşəməsi taxtadır. Kupçalı bir binadayıq. Dəhlizidir. Burada yataq otağımız. Belə bir yataq otağımız var. Burada isə sanitar qovşağımız, aksesuarlar hamısı öz yerində. Ümumi sahə 63 kvadrat, qaz su işıq daimi var, 2 işlər lifti var, yol kənarında yerləşir, kupçalıdır. Qiyməti 67 min manatdır. Mənzil haqqında dolğun məlumat almaq istəsəz, elanın altında telefon nömrələrimiz qeyd olunur, zəng vurub maraqlana bilərsiniz. Bu günə bu qədər, sağ olun.